Məşhur gitara ustası xalq artisti Rafiq Hüseynovun səhhətindəki problemlər səngimək bilmir. Ölkə TV xəbər verir ki, xəstəliyindən əziyyət çəkən sənətkarı ziyarət edənlər arasında Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun qardaşı oğlu Sahib Heydərov da olub. O, ötən gün həyat yoldaşı ilə birlikdə Rəmişin evinə gedərək onun səhhəti ilə maraqlanıb. Sahib Heydərov xalq artistinin səhhətinin normallaşması üçün müalicə xərclərini də öz üzərinə götürüb.